Allah rahmet eylesin. Allah əcr versin. O stola semişka verin da. Vermirsiniz, sonra gəlməndən şikayet edirlər ki, bizim stola semişka vermir, darıxırıq. Salam beləcim, xoş gəlmişsən. Eşsən, ged orada otur, deyəcəm, sana qulluq edəcəklər. Yerdən yeri yox orada. Ay kişi, bir dəqiqə. Yaslara Nəzarət Komitəsindən müşahid müəllim. Gəlir tanı. Gəlmişəm, özüm gəlmişəm. Nəyə görə gəlmişəm? Bax, bu yastarda əlin yanına sal bircə dəqiqə. Yastarda verilən görürsən mi? Bax, yemək şəhəri görürsən mi? Halvasıdır, göyərçidir, xiyarıdır, pandordur, aşıdır, ləzidir, tikəsidir, hamısı. Bunlar israfçılıq olduğuna görə bizdən barizə aparırıq. Hə, başa düşdüm, başa düşdüm. Narahat olmayı. Sən kes orada otur, ya da o tərəf yaxşı. Gel orada otur. İndi şirinə deyəcəm, sana aş verəcək, doğa verəcək, narahat olma. Yeş, narahat olma. Yaxşı. Sadəsən, mən deyən çatmadı. Sadəsən, mən deyən çatmadı. Hələ o sizin o başda oturan molluya bax. Kəpənətdən oxuyur. Səni də cərməliyəcəm. Səni də cərməliyəcəm. Əlini yanına sal, hə. Əlini yanına sal. O mollanı cərməliyəsən də, hə. Onun üstündə pulu yoxdur. Onun şəklini çək. Göndər evinə bankomatla ödəsin də, nə pulu yox. Sən nə qanmaz adamsan, hə? Sənin bu stilə, bunun başına, bunun stoykasına, bunun imicinə, bunun stilə, hə? Sən nə qanmaz adamsan, sən nə yekəbaş adamsan? Mən sana nə deyirəm, sən mənə deyirsən. Heç utanmırsan, bunu bir baxışına bax, nə dərmırtdıyım, hə? Mən nə qarıram, elə bil mən ölmüşəm, üstümə çıxırsan. Mən nə deyirsən, de, o boyda adam var, ged onu cərmələ, ölüb orada, ölüb xəbər də yoxdur, gedib ölüb. Mən lazım dələ, gəl, sən rolü Ben beni mi karar veriyorum? Ben beni mi karar veriyorum? Ben beni mi karar veriyorum? Ben beni mi karar veriyorum?